İyunun 30-unda Təhsil Nazirliyindən Marifçi Tələbə Kredit Fondunun ilk kreditlərini alan tələbələrə sertifikatların təqdim olunması mərasimi keçirilib. Tədbirdə Təhsil Naziri Mikail Cəbarov, Marifçi Tələbə Kredit Fondunun icraçı direktoru Rüfət Mahmud, Ali təhsil müəssisələrinin rəhbərləri və tələbələr iştirak ediblər. Tədbirdə çıxış edən Təhsil Naziri Mikail Cəbarov Təhsil Nazirliyinin təşəbbüsü ilə yaradılmış Marifçi Tələbə Kredit Fondunun fəaliyyətinin əhəmiyyəti barədə danışdı. Nazir qeyd etdi ki, fondun əsas missiyası təhsil haqqını ödəməkdə çətinlik çəkən az təminatlı ailələrdən olan tələbələrə uzun müddətli güzəştli kreditlər verilməsi vasitəsilə ali təhsil almaq imkanının yaradılmasıdır. Sonra Marifçi Tələbə Kredit Fondunun ilk təhsil krediti ayırdığı bir qrup tələbəyə müvafiq sertifikatlar təqdim olundu. Marifçi fondunun yaradılması haqqında yəni məlumat eşitdikdən sonra elə həmin an, yəni mən qeydiyyatdan keçdim, lazım olan sənədləri təqdim etdim. Çox yəni kömək oldu. Düşünürəm ki, az təminatlı ailələr üçün böyük bir stimul oldu ki, uşaqlar, yəni tələbələr öz təhsilinə davam etdirsinlər. Bu kredit barəsində birinci ailəmdən xəbər tutdum və başladım maraqlanmağa və sənədlərin əslində elə bilirdim ki, daha çətin başa gələcək, amma sənədləri hazırlamaq daha rahat başa gəldi. Bu təşkilatı yaradanlara da öz təşəkkürümü bildirirəm buradan. Lamiyə Mustafayeva, Şakir Qurbanov, Ümmət Məmmədov, Azərtac.